TMB Beynəlxalq Musiqi Telekanalı və Azad Azərbaycan Televiziya Şirkəti təqdim edir. Türk Vision Azərbaycan, yüzlərlə istedadların içindən seçilən 10 finalçı final gecəsində bir səhnədə yarışacaq. 10 fərqli ifa, 10 güclü səs, 10 məşhur mahnı, 10 qeyri-adi şov, 10 iddialı finalçı. Onlardan yalnız biri, ən güclüsü, ən şanslısı Türkiyədə Azərbaycanı təmsil etmək üçün vəsiqə qazanacaq. Səs, işıq, rəqs, şov. 29 noyabr saat 22-də. Qalibiyyət uğrunda son addım.